Təsəvvür edin. O, aləmlərə rəhmət olaraq göndərilib. Kainatın ən sevimli insanı. Amma bugün o sadəcə bir atadır. Qəlbi qırıq, gözləri nəm bir ata. Mədinədə hüzünlü bir gün yaşanır. Peyğəmbərimizin ciyər parası körpə oğlu İbrahim ölüm yatağındadır. Allah Rəsulu oğlunun yanına daxil olur. Balaca İbrahimin nəfəsi çətinliklə gedib gəlir. Peyğəmbər o mübarək əlləri ilə körpəsini ehtiyatla qucağına alır. Onu bağrına basır. Və o an kainatın ən güclü, ən dözümlü insanın gözlərindən yaşlar süzülməyə başlayır. Damla-damla körpənin üzünə axır. Ətrafdakı səhabələr bu mənzərə qarşısında çaşqınlıq içindədirlər. Təəccüblə soruşurlar: "Ey Allahın Rəsulu, sən nə ağlayırsan? Sən ki bizə səbri tövsiyə edərdin." O isə yaşlı gözlərlə onlara dönür və deyir: "Bu göz yaşları üsyandan deyil, mərhəmətdəndir. Allah yalnız mərhəmətli qullarına rəhm eləyər." Elə həmin an səmada qəribə bir hadisə baş verir. Günəş tutulur, Mədinə qaranlığa qərq olur. İnsanlar pıçıldaşmağa başlayır. Görürsüzmü? Peyğəmbərin oğlunun ölümünə görə günəş belə yasa batdı, günəş belə ağlayır. Bunu eşidən Peyğəmbər, övlad itkisinin ən kədərli anında belə haqqı ucaltmaq üçün ayağa qalxır. İnsanların yanlış düşüncəyə qapılmasına icazə vermir. Göz yaşlarını silir və tarixə keçən o sözləri deyir: "Günəş və ay Allahın nişanələrindəndir. Onlar heç kəsin nə ölümünə, nə də doğumuna görə tutulmazlar." Və sonra son dəfə oğluna baxır. Bütün bəşəriyyətə həm insan olmağın, həm də qul olmağın dərsi olan o möhtəşəm cümləni qurur. Göz yaşarır, qəlb kədərlənir, amma biz Rəbbimizin razı olmayacağı heç nəyi dilimizə gətirmərik. Biz sənin ayrılığına görə çox kədərliyik, ey İbrahim. Bəli, o Peyğəmbər idi, amma daşqəlbli deyildi. O, sevginin, həqiqətin və mərhəmətin ta özü idi. Allahın səlamı olsun ona.